Tanınmış ilahiyatçı Məddad Samir Salam da Azərbaycanda İranın casus şəbəkələrinin ifşası istiqamətində həyata keçirilən əməliyyatlar zamanı saxlanılıb. Lintas xəbər verir ki, saxlanılanlar arasında daha bir neçə tanınmış ilahiyatçı da var. Qeyd edək ki, Azərbaycanda İranın casus şəbəkələrinin ifşası istiqamətində əməliyyatlar davam edir. Hüquqi mühafizə orqanlarının ötən gün keçirdikləri əməliyyat nəticəsində İranın xüsusi xidmət orqanları ilə əməkdaşlığa cəlb edilmiş daha bir şəbəkə ifşa edilib.